Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiyayi vel murselin. Ala nebiyyina Muhammedin ve ala alihi ve ashabihi ecma'in. Amma ba'd, aziz ve mühterem kardeşlerim. Alemlerin Rabbi olan Allah'a sonsuz hem senalar, şükürler, tarifler, hayır dualar olsun ki bizleri bile bir güzel ilim meclisinde cem edip topladı. Değerli kardeşlerim, bugünkü mövzumuz istinca hakkındadır. İstinca barəsində, yəni sudan başqa şeylər ilə təmizlənmək barəsində. İstincanın şəriətdəki mənası ön və arxa kanaldan çıxanları su, daş, kağız, yarpaq və digər şeylər ilə təmizləmək. Ön və arxa kanaldan çıxan şeyləri su və ya daş və ya yarpaq və ya kağız və bənzəri şeylər ilə təmizləmək. İstincaya həmçinin isticmar da deyilir. İsticmar, yəni təmizlənmədə balaca daşlardan istifadə etmək. Bu adlanır isticmar. Eləcə də dəyərli qardaşlarım, əl-istibabətu deyə də adlanır. Yəni insanın bədəninə toxunan nəcisi təmizləyib aparmaq. İstincanın hökmü vacibdir. Həm ön, həm arxa kanallardan çıxanları təmizləməyin hökmü fərz və vacibdir. Sidik kimi, böyük bayır kimi, məzi kimi alimlərin cümhuruna görə təmizlənməsi fərz və vacibdir. Dəyərli qardaşlarım, cümhur alimlərinin dəlili istincanın vacib olmasına Peyğəmbər sallallahu aleyhi və səlləmin bu hədisidir. Sizdən biriniz ayaq yoluna gedərkən 3 daş ilə təmizlənsin. Bu ona kifayətdir. Burada Allah Rasulü sallallahu aleyhi və səlləmi sizdən biriniz ayaq yoluna gedərkən 3 daşdan istifadə etsin, əmr deyir. Əmri də vaciblik mənasına gəlir. Bu ona kifayətdir və bəsdir. Peyğəmbər sallallahu aleyhi və səlləm başqa hədisində demişdir: Lə yəstənci əhədukum biduni thələfətu əhcərin. Sizdən heç biriniz 3 daşdan az ilə təmizlənməsin. 3 daşdan az ilə təmizlənməsin. Bimə yəkunul istincəu. Təmizlənmə nə ilə olur? Alimlər burada iki növ qeyd edirlər. Birinci, sudan başqa nəcasəti aparan hər bir şey ilə təmizlənmək olar. Vərəq, yarpaq, kağız, daş kimi sudan başqa nəcisi aparan hər bir şey ilə təmizlənmək olar. Buna dəlil Allah Resulü sallallahu aleyhi ve sellemden rivayet olan hədisdir. Peygamber sallallahu aleyhi ve sellem deyir: Sizden biriniz ayaq yoluna gedərkən 3 daş ilə təmizlənsin. Özü ilə 3 daş götürüb onunla təmizlənsin. Bu ona kifayətdir. 3 daşdan aşağı istifadə etmək olmaz. Təmizlikdə ən azı 3 daşdan istifadə etmək lazımdır. Bu da alimlərin yanında racih və üstün olan görüşdür. Həmçinin Səlmən radiyallahu anhudan gələn hədisdə deyir ki, Allah nəbisi sallallahu aleyhi və səlləm bizlərə su başına çıxarkən və böyük bayra gedərkən üzü qibləyə tərəf çevrilməyi qadağan etdi. Təmizlənən zaman sağdan təmizlənməyi, sağ əldən istifadə etməyi qadağan etdi. 3 daşdan az istifadə etməyi qadağan etdi. Eləcə də sümük və ya heyvanın peyni ilə təmizlənməyi qadağan etdi. Səlmən radiyallahu anhu deyir ki, Allah Rasulü sallallahu aleyhi və səlləm su başına və ya böyük bayra çıxan zaman üzü qibləyə tərəf təharət etməyi, sağ əli ilə təmizlənməyi, təmizlənən zaman 3 daşdan azın istifadə etməməyi, yəni ən azı 3 daşdan istifadə etməyi və sümük
ve heyvan peyni ile temizlenmeyi qadağan etdiyi. Cabir ibn Abdullah'dan gelen hadiste Peygamber sallallahu aleyhi ve sellem deyir, sizden biriniz daş ile temizlenen zaman 3 daş götürsün özü ile. Elədə də Halal ibn Saib'den ve o da atasından rivayet edildiği hadiste deyir ki, İzə daxalə əhədukumul xalaə fəlliyyətəməssəh bithələfətü əhcərin. Sizden biriniz ayaq yoluna daxil olan zaman özü ile 3 daş götürüb təmizlənsin. Şeyh buyurur ki, ən azı təmizlikdə 3 daşdan istifadə etmək. Əgər təmizlənmə 3 daş ilə olarsa, nə gözəl, nə fayda. Yox, əgər hələ də nəcis tam təmizlənməzsə, 3 daşdan artıq istifadə etmək olar. 4-5, amma azın istifadə etmək olmaz. Eləcə də təmizlənmədə sümükdən və ya peyindən istifadə etmək olmaz. Abdullah ibn Mesud'dan gələn hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem deyir, Lə təstəncu bir rəvfi və lə bil izami. Heyvanın peyni və sümük ilə təmizlənməyin. Fə innəhu zədun ixvanakum. Həqiqətən də sümük və heyvanın peyni qardaşlarınızın ərzaqıdır. Yəni, cinlərin. Onların qidasıdır. Onların qidasıdır. Abdullah ibn Məsuddan rəvayət olunan başqa hədistə deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm böyük bayra çıxmaq istədi. Mənə əmr etdi ki, ged 3 dənə daş gətir. Mən 2 dənə daş tapdım. Üçüncünü axtardım, tapa bilmədim. Bir dənə heyvan peynin götürdüm, gəldim onlar ilə Peyğəmbər sallallahu aleyhi və səlləmin yanına. Allah Resulü sallallahu aleyhi ve sellem o 2 daşı götürdü, peyni isə attı. Dedi ki, bu nəcisdir. Aydındır dəyərli qardaşlarım. Demək, sudan qeyri nəcasəti aparan, önlən və arxadan çıxan, sidiyi, böyük bayrı, məzini aparan şeylərdən təmizlənmək olar. Daş kimi, sarfetka kimi, yarpaq kimi, ağac kimi və s. İkinci isə əl istincəu bilməyi, su ilə təmizlənmək. Önlən və arxadan çıxan şeyləri sudan istifadə etmək ilə təmizləmək. Ənəs ibn Məlikdə, rəvayət olunan hədistə buyurur ki, Peyğəmbər sallallahu aleyhi və səlləm ayaq yoluna daxil olan zaman mən özümlə aftavada su götürürdüm onun üçün və o su ilə təmizlənirdi. Aftabadakı su ilə təmizlənirdi. Bu hədisi də Buxari və Müslim rəvayət etmişdir. Dəyərli qardaşlarım, su ilə təmizlənmək, daş ilə və ya yarpaq ilə və ya kağız ilə təmizlənmədən üstün və fəzilətlidir. Su ilə təmizlənmək, sidiyi təmizləmədə, böyük bayrı təmizləmədə, məzini təmizləmədə, sudan istifadə etmək, daş və ya yarpaq və ya kağız və ya sarfetka istifadə etməkdən daha fəzilətli və daha üstündür. Allah subhanahu və ta'ala su ilə təmizlənənləri Qur'an-ı Kerimdə tərifləyir. Onları mədh edir. Abu Hureyrədən rəvayət olunan hədistə deyir ki, bu ayə fihi ricalun yuhibbuna en yatatahharu. Quba məscidində təmizlənməyi sevən kişilər vardır. Abu Hureyra deyir ki, bu hədis Quba məscidinin əhalisi üçün nazil olmuşdur. Onlar təmizlənmədə sudan istifadə edərdilər. Su ilə təmizlənərdilər. Allah Taala da onları tərif etmiş, onları Quran-ı Kerimdə sevdiyini bildirmişdir. Həqiqətən də orada təmizlənməyi sevən şəxslər var. Allah təmizlənənləri sevir. İmam Tirmizi rahimahullah deyir ki, elm əhlinin üzərində əməl etdiyi görüş budur. Su ilə təmizlənmə üstün və fəzilətlidir. Onlar su ilə təmizlənməyi seçib daha mötəbər saymışdırlar. Əgər insan daş ilə, yarpaq ilə, sarfetka ilə, kağızla təmizlənsə, bu kifayətdir. Onlarda olan nəcasət ortadan qalxır. Öndə və arxadan olan nəcis səbəbi ilə yaranmış şeylər gedir, amma su istifadəsi
daha efsel ve daha üstündür. Bu sözü demiştir İmam Sufyanet-Thavri, Abdullah İbni Mübarek, İmam Şafii, İmam Ahmet, İshak İbni Rahavey ve başka alimler. Su ile temizlenme, daş, yarpak, çağız ile temizlenmeden üstün ve faziletlidir. İnsanın yuxudan oyanan zaman veya ondan yel çıxan zaman temizlenmesi vacib değildir. Buyurur ki, لَا يُسْتَنْجَ مِنْ خُرُوجُ الرِّيْحِ وَلَا يُلْزَمُ الْاِسْتِنْجَاءُ قَبْلَ الْوُدُوءِ Dəstəmaz almamışdan qabaq təmizlənmə veya yel çıxan zaman veya yuxudan oyanan zaman istinca etmək, yəni su ilə veya daş ilə veya kağız ilə veya yarpaq ilə təmizlənməsi lazım və vacib deyildir. Dəyərli qardaşlarım, şeyx buyurur ki, kimdən yel çıxarsa veya yuxudan oyanarsa ona istinca etməsi fərz və vacib deyildir. İbn-i Qudəmə rahiməhullah demişdir ki, mən bu mövzuda alimlər arasında ixtilaf bilmirəm. İmam Əhməd rahiməhullah demiş ki, Allah Taalanın kitabında və Rasul sallallahu aleyhi və səlləmin sünnəsində yel çıxandan sonra su ilə veya yarpaq ilə, veya kağız ilə, veya daş ilə təmizlənmə yoxdur. Gəlməyir. Aydındır, dəyərli qardaşlarım. Eləcə də yuxudan oyanan zaman, yuxudan oyanan zaman o şəxsin üzərinə sadəcə və sadəcə dəstəmaz alması kifayətdir. Önlən və arxadan çıxan hər şeydən ötürü təmizlənmək lazımdır. Sidik, böyük bayır, məzi, bundan ötürü su ilə və ya yarpaq ilə və ya kağız ilə və ya daş ilə təmizlənmək lazımdır. Amma əgər yel çıxarsa, arxadan çıxır, ondan ötürü su ilə və ya kağızla təmizlənməyə ehtiyac yoxdur. Eləcə də yuxudan oyanan zaman. Hansı ki, insan yuxudan oyanan zaman namaz qılmaq üçün nə almalıdır? Dəstəmaz almalıdır. Durub birbaşa dəstəmaza başlamağı kifayətdir. Su ilə yuyunmağa, önü və arxanı təmiz etməyə ehtiyac yoxdur. Dəyərli qardaşlarım, Zeyd ibn-i Əsləmə rahiməhullah, Allah subhanahu və ta'alanın bu ayəsi haqqında deyir, İzə quntum ilə saləti fəqsilu vücuhəkum. Namaz qılmağa durarkən üzünüzü yuyun. Yəni, yuxudan oyanarkən və ya yel çıxarkən dəstəmaz alın. Dəstəmaz alın və Allah subhanahu və teala bu ayədə dəstəmazdan qeyri heç nəyi bizə əmir etmədi. Dəstəmazdan qeyri heç nəyi əmir etmədi. Və bu ayədə göstərir ki, əziz qardaşlarım, insan yuxudan oyanan zaman namaz qılması üçün dəstəmaz alması kifayətdir və bəsdir. Həqiqətən də istinca ancaq və ancaq sidiyi, böyük bayrı, məzini təmizləmək üçün vardır. İstinca, yəni su ilə və yaxud da başqa təmizləyici şeylər ilə təmizlənmək. Allah Rasulu sallallahu aleyhi və səlləmdən və həmçinin onun sahabələrindən heç bir şəxsdən varid olmayıb ki, onlar yuxudan oyanan zaman və ya yel çıxan zaman və ya dəstəmaz almamışdan qabaq İstinca edərlərmiş. Yəni, ayaq yoluna daxil olub, su ilə və ya kağız ilə təmizlənərlərmiş, dəyərli əziz qardaşlarım. İstincanın bəzi ədəbləri. Yəni, önlən və arxadan çıxan sidiyi, böyük bayrı, məzini təmizləməyin bəzi ədəb və əxlaq qaydaları. Dəyərli qardaşlarım, şəriətimizdə bu barədə ədəblər gəlmişdir. Ən birincisi, İnsanın sağ əli ilə təmizlənməməsi. Sidiyi yuyarkən, böyük bayrı yuyarkən, məzini yuyarkən sağ əldən istifadə etməməsi. Qətədədən Allah rəhmət eləsin. Gələn hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm deyir, sizdən biriniz su başına çıxan zaman cinsiyyət orqanına sağ əli ilə toxunmasın. Sağ əli ilə onu tutmasın. Eləcə də ayaq yolunda sağ əli ilə təmizlənməsin və su qabının içərisinə nəfəsin verməsin. Bu hədis göstərir ki,
Değerli kardeşlerim, sididen temizlenen zaman, böyük bayırdan temizlenen zaman, mezidən temizlenen zaman sağ elden istifadə etmək olmaz. Övrət yerlerimizi sağla yumaq olmaz. Cinsiyyət orqanımızı sağla tutup temizlemek olmaz. Amma su tökərkən sağdan istifadə edə bilərsən. Sağdan istifadə edə bilərsən. Səlmən radiyallahu anhu deyir. Qalə li raculun. Bir kişi mənə dedi. İnnə sahibukum ləyuallimukum həttəl xaraətə. Sizin dostunuz sizə böyük bayra çıxmağı da öyrətdi. Sizin dostunuz sizə hətta böyük bayra necə çıxmaq lazımdır onu belə öyrətdi. Səlmən radiyallahu anhu deyir ki, əcəl, əlbəttə. Bizə böyük bayra çıxarkən və ya sidiyə çıxan zaman qibləyə tərəf istiqamətlənib üz tutmağı, sağ əllərimizlə təmizlənməyi və üç daşdan az daş ilə təmizlənməyi qadağan etdi. Haram etdi. Bu birinci ədəbi. Təmizlənən zaman sağ əldən istifadə etməmək. İkinci, əllə yəməssəl fərcə bi yəminihi. Cinsiyyət orqanına sağ əl ilə toxunmamaq. Az əvvəl Qatariyadan oxuduğumuz hədis buna dəlildir. Demək, cinsiyyət orqanına sağ əl ilə toxunmamaq. Ayşə radiyallahu anhə deyir ki, Allah Rasulü sallallahu aleyhi və səlləm saçını darayarkən, ayaqqabısını geyinərkən, dəstəmaz alarkən sağ əl ilə sağdan başlamağı sevərdi. Alimlər buyururlar ki, dəyərli qardaşlarım, hörmətli işlərdə, fəzilətli işlərdə sağdan başlamaq bəyənilir. Məsələn, məscidə daxil olarkən, məscid fəzilətli bir yerdir. Sağ ayaqla daxil olmaq müstəhəbdir. Amma, demək, təmizlənmədə və yaxud da hörməti aşağı olan şeylərdə isə soldan başlamaq müstəhəbdir. Məsələn, ayaq yoluna girərkən. Soldan başlamaq, məsciddən çıxarkən sol ayağı ilə çıxmaq müstəhəbdir. Dəyərli qardaşlarım, üçüncü ədəb insanın istinca etdikdən sonra, yəni sidiyini, böyük bayrını, məzisini təmizlədikdən sonra əlini yerə sürtməsi. Əlini yerə, torpağa sürtməsi və yaxud da onu sabunla yuması. Və yaxud da onu sabunla yuması. Abu Hureyradan rəvayət olan hədisdə deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm təharətə gedərkən mən ona bir qab su gətirdim. O su ilə təmizləndi, sonra əlini torpağa sürtdü. Sonra əlini torpağa sürtdü. Bu da göstərir ki, insan sidiyi yuyarkən, yəni sidiyin yuyub qurtardıqdan sonra, böyük bayrı yuyub qurtardıqdan sonra əlini təmizləmək üçün torpağa sürtüb təmizlənə bilər. Və yaxud da sabunla təmizlənə bilər. Eləcə də Meymunədən, radiyallahu anhədən gələn hədis də bunu demək qüvvətləndirir. Buyurur ki, Allah Rasulü sallallahu aleyhi və səlləm cinsiyyət üzvünə suyu tökdü və onu sol əli ilə yudu. Sol əli ilə yudu, sonra əlini yerə vurdu, torpağa sürtdü və sonra su ilə yudu, dəyərli qardaşlarım. Ondan sonra, dəyərli qardaşlarım, su başına çıxdıqdan sonra vəsvəsələri dəf etmək üçün insanın paltarına və yaxud da övrətinə su səpməsi. Bəzən insanlar təharətdən çıxandan sonra vəsvəsə gəlir ki, görəsən, paltarıma nəsə sıçramadır. Və yaxud da, başqa yerə nəsə dəymədi, corabıma nəsə dəymədi. O zaman vəsvəsələri uzaqlaşdırmaq üçün, dəf etmək üçün su səpə bilərsən. Abdullah ibn Abbas radiyallahu anhu mədən gələn hədisdə buyurur ki, Allah Rasulü sallallahu aleyhi və səlləm dəstəmaz aldı və dəstəmazdan qabaq bir dəfə cinsiyyət üzvünə su səpdi. Sonra, əziz qardaşlarım, növbəti mövzu daima demək, sidiyi gələn şəxs və yaxud da bu kimi xəstəliyi olan şəxs necə dəstəmaz almalıdır? Bəzi insanlar var ki, sidiyin saxlaya bilmir. Sidiyin və ya məsələn,
Başka şeyler gelir, onu saxlaya bilmir. Şeyh buyurur ki, o namaza dəstəmaz aldığı kimi dəstəmaz alır, namazdan qabaq. Dəstəmazını alır, sonra durur namaza. Namaz əsnasında çıxan nə isə onun namazına ziyan vurmur. Onun namazı səhihdir, Allah yanında qəbuldur. Bəzi insanlar var ki, mübtəladırlar. Sidiyi saxlaya bilmirlər. Veya bənzəri şeylər gəlir, dayanmır. O zaman o gəlir, o hədəsi üçün, namazın vaxtı girən zaman, dəstəmazını alır və Allahu Əkbər deyir, durur namaza. Birdən namazın ikinci və ya üçüncü və ya dördüncü rükətində nəsə sidic axsa namazın kəsmir. Namazın o şəkildə qılır, Allah Subhanahu ve Teala ondan bunu qəbul edir. Əziz və dəyərli qardaşlarım, alimlər yanında olan ən səhih görüşə görə onun namazı səhihdir. Eləcə də növbəti namaz çatan zaman artıq o dəstəmazı ilə yox, təzə dəstəmazını alır. Zöhr namazın dəstəmaz alıb qıldığı namazı o dəstəmazdan demək zöhr asrı qılmır. Asır üçün yenidən dəstəmaz alır və dəyərli qardaşlarım namazın qılır. Bu da Əbu Hanifənin, İmam Şafinin, İmam Əhmədin, İshaq ibn Rahavəyin, Əbu Thəvrin və digər alimlərimizin görüşü və rəyidir. Həqiqətən də Allah Subhanahu ve Teala bizim üçün asanlıq və rahatlıq istəyir. O bizi sıxıntıya və məşəqqətə salmaq istəmir. Şəriətimiz də gəlib ki, insanlardan olan sıxıntını, ağır şeyləri uzaqlaşdırsın və onlara haraç, yəni dəyərli qardaşlarım, sıxıntı və maniyələr qoymasın qalmağa. Allah Subhanahu ve Teala bizləri eşidib faydalanan qullarından etsin. İnşallah gələn dərsimizdə ayaq yoluna çıxmağın ədəbləri, ehtiyacları ödəmənin ədəbləri barəsində oxuyub öyrənəcəyik möhtərəm qardaşlarım. Allah Subhanahu ve Teala bizim məclisimizi faydalı etsin. Uca Allah daha gözəlin və daha doğrusun bilir. Və sallallahu alə nəbiyyinə Muhammed və alə alihi və sahbihi və səlləmə təslimən kəthira ilə yomiddin.